Minsk qrupunun həmsədirlik qursuzu olub. Çünki bu qrupun missiyası Ermənistanın Azərbaycanın Azərbaycana qarşı işğal siyasətini qorumaq və davam etdirmək olub. İşğal və ədalətsizlik dövrü artıq geridə qalıb. Ona görə də Azərbaycanın gündəliyində Bakı ilə İrəvan arasında sülh və ikitərəfli münasibətlərin normallaşması məsələsi var. İstənilən sülh hüftərliyi hər iki tərəfin öz zərrinə düşən vəzifəni yerinə yetirməsini tələb edir. Ermənistan da öz rolunu oynamalı, pozitivlik və xoşməramlılıq nümayiş etdirməlidir. Ermənistan tərəfinə sülh müqaviləsinin yenidən işlənmiş 5-ci variantı onları təqdim etməyimizdən 2 aydan çox vaxt keçməyinə baxmayaraq, onlar hələ də cavab vermirlər.